Videoya keçməzdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Xırdalan şəhəri 1 nömrəli tam orta məktəbinin iqtidai sinif müəllimi Yakut Ağamaliyevanın son davranışı ilə bağlı araşdırma aparılır. Yeni Sabah az xəbər verir ki, bu barədə report Abşeron Xızı Regional Təhsil İdarəsindən bildirilib. Xırdalan şəhəri 1 nömrəli tam orta məktəbində 4-cü siniflərin buraxılışı ilə əlaqədar keçirilmiş tədbirdə çəkilmiş video görüntülərlə bağlı bildirilik ki, Abşeron Xızı Regional Təhsil İdarəsi olaraq sözü gedən məktəbin ibtidai sinif müəllimi Yaqud Ağamaliyevanın müəllim nümayəsinə xəlal gətirən davranışını qınayır və belə halların yol verilməz olduğunu bir daha vurğulayırıq. Məsələ ilə əlaqədar idarə tərəfindən araşdırma aparıldığını və ictimaiyyətə əlavə məlumat veriləcəyini bildiririk, idarədən qeyd edildi. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.